Rusiyanın Qarabağa daxil olması qeyri-qanunidir. Bunu xalq şairi Bəxtiyar Vahabzadənin oğlu Sabiq Səfir İsfəndiyar Vahabzadə deyib. Sabiq Səfir qeyd edib ki, Rusiyanın Qarabağda heç bir işi yoxdur. Müharibəni başlamışamsa, axıra qədər getməliyəm. Kimsədən nüvə silahı ata bilməz. Rusiyanı niyə bu qədər ilahiləşdirirlər? Biz Xankəndiyə daxil olmalıydık. Rusiya artıq ərazini öyrənir, erməniləri köçürür. Bu bir bəladır, deyə İsfəndiyar Vahabzadə qeyd edib.